Yox. Amerika Birleşmiş Ştatları isə Ukraynanın silahlandırılması məsələsini nəzərdən keçirir. Birleşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibi Jen Psaki qeyd edib ki, Vaşinqton münaqişələrin həlli istiqamətində bütün seçimləri dəyərləndirir. Üsyançıların Minsk razılaşmasında göstərilən sərhədləri pozub, özlərinin nəzarət altında olan əraziləri daha da genişləndirməsi və bu məqsədlə törədilən zorakılıqlar bizi narahat edir. Daxildə müzakirə olunan siyasətimizlə bağlı təfərrüatlara toxunmayacağım, lakin biz Ukraynaya necə dəstək olacağımızı dəyərləndiririk. Diqqətimizi əsasən münaqişənin diplomatik yolla həllinə yönəltmişik. Heç kim Rusiya ilə müharibəyə girmək istəmir. Məqsədimiz bu deyil. Biz sadəcə Rusiyanın davranışlarını dəyişməyə çalışırıq.